Dinç əhalinin Mariupol şəhərinin Azovstal ərazisindən təxliyyəsi davam edir. Bu barədə Ukrayna Baş Nazirinin müavini Irina Vereshuk məlumat verib. O bildirib ki, əməliyyatın uğurla baş tutması üçün əvvəlcədən məlumat verilməyib. Artıq 100 nəfər təxliyyə edilib. Əməliyyat hazırda davam edir. Vereshkun sözlərinə görə, təxliyyə Ukrayna Prezidenti Vladimir Zelenskinin səyi, Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres və Beynəlxalq Qırmızı Xaç Təşkilatının dəstəyi ilə mümkün olub. Ukrayna Prezidenti və BMT nümayəndələri də təxliyyənin davam etdiyini təsdiq ediblər. Qeyd edək ki, Mariupol əhalisi 50 gündən artıqdır dağıntılar altında, yeməksiz, susuz və tibbi yardımsız qalıb. Mariupol şəhərinin digər ərazilərindən təxliyyə mayın 2-sindən başlayacaq. Bu barədə Mariupol Şəhər Şurasının Telegram kanalında məlumat verilib. 2 месяца, да? Да. Ну вот сейчас приехали с ООН, с Красного Креста. Как малыша зовут? Святослав. Святослав, замечательное имя. Все, Святику я кулачок. Давай, кулачок. Все, все. Святик уже 6 месяцев исполнилось. Вчера, да? Да, вчера, 28. Отлично. Уже еды вам у вас практически не было, да, я слышу? Не было еды. Заканчивалось, спасибо. Дети постоянно хотели слушать. Знаете, взрослая сатирка. Мы пытаемся сейчас эвакуировать людей. Пока еще не стреляют. Мы здесь будем. Обязательно. Спасибо, и вам, Тим, удачи. Удачи. И здоровечка вам.